kanalında 79 yaşlı qadın cəsədi tapılıb, meyit səhər saatlarında su kanalının Yevlaxın Kolanı kəndi ərazisindən keçən hissəsində aşkarlanıb. Kənd ərazisində su üzündə cəsəd görən sakinlər dərhal aidiyyatı qurumları məlumatlandırıblar. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu cəlb olunub. 79 yaşlı Yevlax rayon Qoyun Binəsi kənd sakini Nərgiz Rəsulovanın meyidi sudan çıxarılaraq ailəsinə təhvil verilib. Onun ehtiyatsızlıqdan suya düşdüyü ehtimal edilir. Şalə Bayramlı, Şamxal Cəlloğlu, Səs TV, Yevlax.